Allegan Messi. İndi qulaq as. ABŞ'ın qalib gəlməsi səbəbləri sən. ABŞ'ın qalib gəlməsi səbəbləri. Deməli birinci səbəb Fransanın ABŞ'a kömək etməsi. Deməli ABŞ qalib gəlmə səbəbləri yazın. ABŞ qalib gəlməsi səbəbləri. Bu deyil de deyil, özü deyil, özü deyil. Bir, Fransa kömək etdi. Fransa kömək. Partizan. Bəli, ikincisi partizan taktikası. Yandırmış torpaq. Partizan mürtəzli yazıram, yandırmış torpaq. Amerikanın əhalisinin daha çox istəkli olması. Bəli. Motivasiyalı olmalısı. Çünki Amerikalılar fikirləşirlər ki, biz azadlıq uğruna mübarizə aparırıq. Ona görə deyilər istiqlalət müharibəsi də. İngiltərənin müharibə eləmiş olur. Həm də ki, İngilislər 4000-5000 km o tərəfdə müharibə aparırdılar. Hər gün müharibə xərcləri, müharibə xərcləri çox idi. İngilislər. Buna görə də əhalisi etiraz edir ki, xeyir olaya bu boyda bu müharibə gedir, bizim cibimizin vergisi gedir, cəhənnəm olsunlar, nəyimizə lazımdır. Müharibə nəticəsində deyə bilərəm bütün Şimali Amerika səhvdir. Ayrıldı. Kanada hələ də İngiltərədə qaldı. Bəli, Kanada qaldı. Kanada elə əslində qalsa bu günün özündə də İngiltərənin tərkibindədir belə baxanda. Yəni forma olaraq. Çünki oranı dövlət başçısı İngiltərənin kralıdır. Sadəcə o forma bir şeydir. Aydındır, indi növ. Çünki deyir ki, Kanada'ya nə vaxt dominiyon hüququ verildi? 2007. Ölkəsində keçdi. Kanadiya dominion hüququnun verilməsi. Həmin ildə də, hə, həmin ildə də parlament islahatı olmuşdur. 60. Necə? 60 necə? 7, 67 bəli. 1867. Yaxşı? Yaxşı. ABŞ-ın ilk konstitusiyasını qəbul edilməsi. 83. 87. 87. Bu konstitusiyaya görə Amerika. Federativ. Necə bir dövlət idi? Federativ Respublika. Federativ Respublika. Düzdür? Hakimiyyət bərabər 3 qola bölünür. Tarixdə ilk dəfə hakimiyyətin 3 bərabər qola bölünməsi 3 bərabər qola bölünməsi. Burada. Aydındır. Evet. Hansı sinək? Bu sinəkdə. Sonra nəqsirlər. Azadlıq ordusunun yaradılması haqqında qərar deyilsənizə də verildi. Azadlıq 74-75. Başçı kim oldu? George Washington. George Washington. Yaxşı. Deməli, ABŞ konstitusiyasına görə, deməli ABŞ üç hakimiyyət üç qola bölünür. Hansıdır? Ali Kongre, icra, qanunverici, məhkəmə. Rəsul, icra hakimiyyətində kim başçılıq edir? İcraçı hakimiyyətində rəhbərlik kim? Kimə mənsub icraçı hakimiyyət? İcraçı. İcra edir. Kimə? Prezidentə. Prezidentə 4 ildən bir seçilirdi. Düzdür, prezidentin hansı hüququ vardı? Hökumətə rəhbərlik edir başqa. Bax, hansı hüququ var? Məmurları seçirdi. Qanunlar yox, qərarlar verir, fərmanlar verir. Məhkəmədə ümumi məmur seçirdi. Məmurları seçir, məhkəmələrə, Ali Məhkəmə sədrini senatın razılığı ilə təyin edir. Xarici işlərə nəzarət. Xarici işlərə nəzarət. Bir də senatın verdiyi qərara veto qoymaq. Veto qoymaq. Qanunverici hakimiyyət. Sən deyən. Nümayəndələr. Nəyə malik idi? Hansı? Kongres. Qanunverici hakimiyyətə kongres rəhbərlik edir. Kongres neçə palatadan ibarət edir? Hansı? Yuxarı palata necə adlanır? Senat. Senat. Aşağı palata hansının üzvləri seçilmirdi, təyin olunurdu? Senat olaraq. İki senat. Hər ştatdan iki senat. Yaranında 13 ştat vardı. Hər koloniya özü deyirdilər ki, biz özümüz aid dövlətik. Ona görə bax, əslində bu Amerika Birləşmiş Ştatları ABŞ sözü səhvdir, biz onu səhv tərcümə edirik. Biz onu ustadan götürmüşük. Amma onun düzgün adı Türkiyəlilər düzgün deyir. Amerika Birləşmiş Dövlətləri. Bəli. United States. State dövlət deməkdir. Dövlət deməkdir. Yəni hər biri əslində dövlətdir. Sadəcə bunlar xarici müstəqillər yoxdur, daxili müstəqillər var. Deyirlər ki, biz hamımız birləşib bir dənə dövlət yaratmışıq. Bildin nə? Hətta elə bölgələri var ki, istədiyi var əhalisinə diyərək oynamaya edir. İstənilən ştat çıxar. Amerikadan çıxa bilər. İstənilən ştat. İstənilən ştat. Bu günün özündə də istənilən ştatın hüququ var ki, referendumdan Amerikan tərkibindən çıxsın. Aydındır. Kongres deməli, kongres deməli iki palata ibarət edir. Yuxarı palata senat, aşağı palata bu biraz aşağıdan yazır. Nümayəndələr palatası idi. Düzdür. Nümayəndələr palatasında isə hər ştatda əhali sayına görə xalq tərəfi.
Yaxşı, kim senatın halk tərəfindən seçilməsi haqqında düzəliş qəbul edir? Kim? Bunu sonra kimi deyək? Kim senatın üzvlərini dövlət tərəfindən? Abraham Lincoln. 20-ci əsrin əvvəllərində. Woodrow Wilson. Wilson. Bəli, senatın senatorların xalq tərəfindən seçilməsi haqqında konstitusiyaya əlavə edir. Yaxşı, məhkəmə hakimiyyəti kim tərəfindən icra olunurdu? Ali məhkəmə. Ali məhkəmənin funksiyaları nələrdən ibarət idi? Bax, orada da cədvəl vermiş amma oradan oxumamız tam kifayətdir. O bəsdir. Hə, tam bəsdir. Prezident tərəfindən. Prezident tərəfindən, amma belə prezident özü mü seçirdi yoxsa kongreslə razılaşdırırdı? Kongreslə razılaşdırırdı. Razılıq verməsə prezident onu seçə bilməz. Aydındır. Bax uşaqlar, prezident veto qoya bilər. Veto hüququ harda vardır? Ay. Harda? Ya Romada ya Yunanistanda. Belə ürəkli ol. Romada kim veto qoya bilirdi Romada? Plebeylərə, plebeylərin başçılar. Kim? Necə adlar? Yox, Çati sənsən. Səndə qarşı var. Çati yox. Çati haradaydı Çati? Çati işindeydi. Kim veto qoymaq hüququna başlayıb? Senat o heç. Senatın elə verdiyi qərara veto qoya bilərdi. Kim? Xalq tribunları. Xalq tribunları. Xalq tribunları. Yapışı tapdı. Xalq tribunları veto qoya bilərdi. Amma kongres də prezidentə impeachment yalan eləyə bilərdi. Impeachment nədir? Yəni prezidentə etimadsızlıq göstərib onu qova bilərdi hakimiyyət. Yaxşı, o hüququ da vardı. Ani məhkəmə isə prezidentin, kongresin verdiyi qərarı nəyə uyğun olduğunu yoxlayırdı. Əhalinin konstitusiyaya uyğun olur. Əgər konstitusiyaya uyğun deyilsə, insan haqlarını pozursa, ali məhkəmənin ixtiyarı var ki, o qanunu pozsun. Bizdə də konstitusiyamızda belədir. Bizim də konstitusiyamızda belədir. Düz ali məhkəmə yox, konstitusiya məhkəməsi onu eləyə bilər. Yəni prezidentin verdiyi qərarları ləğv edir. Konstitusiya məhkəməsi. Yaxşı, niyə baxsın? Büyüdə bilər. Hüququ var, salayəti var. Tabii. Yaxşı. Sonra nədən danışırıq? Danışırıq ki, 18-ci əsrin sonları 19-cu əsrin əvvəllərində Amerikanın inkişafının səbəbləri. İqtisadiyyatına. Yenə, Cülay. Mən onda rəqibi yox idilər müəllim. Bir dəqiqə. Müstəqil idi. Sonra rəqibi falan yox idi. O desin bizi dəqiqə. Sonra nə var? Bax, iqtisadi inkişafın səbəbləri nələrdir? Təzə müstəqillikdən çıxmış. Sonra rəqib yox idi və ticarət yox. Belə Avropadan bura ölkələr gəlir. Yoxdur. Deyil. Hərbi xərcləri az idi. Sonra geniş torpaqları vardı. Sonra uzaq Amerika nəyinə zəngin idi? Nəyinə zəngin idi? Qızıl, gümüşlə, yəni faydalı qazıntılar çox idi. Düzdür? Birincisi, müstəmləkə işğalına son qoyulması. Bu söhbət nədən gedir? İqtisadi zəhətdən inkişafdan gedir. Ha. İqtisadi inkişafın səbəblərindəni. Amerika müstəmləkəçilikdən azad olunmuşdu. Zəngin təbii sərvətləri vardı, boş torpaqlar vardı. Bir də hərbi xərclər az idi. Yəni Avropadakı müharibədə də olmurdu deyərəm burada. Bunun heç bir hərbi xərcisi, ordu saxlamağa ehtiyacı yox idi. Az bir ordu saxlayırdı, bəs eləyirdi. O yerə qalan pulu hara qoyurdu? İqtisadiyyata qoyurdu. Bəs buna tezliklə 19-cu əsrdə əraziləri genişləndirməsinin səbəbi nə idi? Rəqibi yox idi. Boş torpaqlar idi. Avropadakı olan ehtiyaclar var. Birincisi, rəqibi yox idi. İkincisi, Avropa dövlətlərindən uzaqda yerləşirdi. Və belə deyək də, münaqişə, Avropa dövlətləri özlərin də öz əlavə münaqişələr var. Fransa ilə bura baş boşa bildirir. Aydın oldu. Bütün bunlar hamısı nəyə səbəb olur? Ona səbəb olur ki, tezliklə bu əraziləri böyüdü 19-cu əsrdə. Yeri gəlmişkən biz onu demədik. Konstitusiyada nə əskilik nə idi? 1787-ci ildə konstitusiya qəbul oldu. Yazmadım bu biz indi. Yazaq da 1787 konstitusiyada yazaq. Bu konstitusiyanın əskiliyi nə idi? Çatışmayan cəhəti nə idi? Nə yox idi onda? 1787-də əskiliyi nə idi? Orada söz azadlığı, vicdan azadlığı falan bunlar heç bir yoxdur. Düzdür. Bir də seçki hüququ kimə verilir zaten? O heç. Varlı tərəfə. Varlı tərəfə, əmlakı olanlara. Seçki senizi vardır burada. Bəs yaxşı, söz azadlığı bir dənə əski cəhəti nədir? Qulların qalardır. Deməli, üç dənə əski cəhəti. Seçki senizin saxlanması, qullarlıq, bir də
söz azadlığı, vicdan azadlığı, mətbuat azadlığı, belə azadlıqların verilməməsi. Bu da əskik cəhətidir. Bəs ona hüquqlar haqqında bir qəbul edərək 91-ci ildə onu kim əlavə elədi? Otomaz. Yəni söz azadlığı, vicdan azadlığı, nə bilim mətbuat azadlığı bunları kim əlavə elədi 1991-də? George Washington. 1889-da seçilmişdi. George Washington. Adın oğlu. Yaxşı, Monroe doktrinası nə idi? Necə? Monroe doktrinası. Necə yəni? Olmaya bilməz, nə varsın? Sən bax. Elmadın bir dedi. Monroe doktrinası. Monroe? 1823. Hapsam necə olur? Təhsil ikiyə salarsan da. James Monroe. Gəlin abi. Görürsəm əlimi stiker salmaz. Özü mən xəttəmizə qaldırım. Dərsdən çıxan gələn dərsə mən seni görürsəm. Hə. Oxu, nə deyir? Monroe'dan əkdədə şey qaldı. Özün orada işarə eləmişsən. İkinci sistem. Deyəcəyik, hə, o qadar deyir. Monroe. Daktilina da, yəni bu nə deyirdi? Avropa dövlətlərindən Latin Amerikaya qarışmasa, Amerikanın söhbəti bizlikdir. Oğlum, çəkmir oğlum. Hə? Çəkirəm. Hə. Amerika. Çəkmir? Çəkirəm. Hə, bən nədir? Neyse, mənim başqa bir şeyim. Bulat. Amerikanın, Amerika qitəsinin, Şimali Amerikanın Cənubi Amerika, kiçik yerdə Amerika qitəsi sayılır. Bir o materik, materik ayrıdır. Qitə, hamısı bir yerdə qitədir. Amerika qitəsinin söhbətlərinə bizlik. Amerikalılar var. Avropalılar geçsin hara baksın. Asiyada, Afrikada onlara biz qarışmırıq. Yəni Monroe doktrinasının mahiyyəti buydu. 1823-də James Monroe deyirdi ki, biz sizin Afrika, Asiya buralara qarışmırıq. Siz də gəlib Şimali Amerikaya, Cənubi Amerikaya burnunuz noxuyub. Bunlara ancaq biz oralara nəzarət edə bilərik. Yəni o dövlətlərin işlərini ancaq biz qarışa bilərik. Aydın oldu. Bunu kim demişdi ilk dəfə? James Monroe 1823-də. Sonra sən mənə deyirəm, görüb Fransa ilə Amerikanın münasibətləri görürsən ki, yaxşı idi da. Yaxşı idi. Demişdi, Fransa kömək edir, düzdür. Bəli. Onların köməyi ilə. Bəs niyə görə onları görür çıxırlar Fransa ilə münasibətləri pozulur? Qoy deyilsin. Çünki müəllim, şey ki, xəyanət kimi çıxdı. Fransanın sonradan İngiltərənə mübahisəsi çıxdı. Amerika burada bir tərəfliyi saxladı. Fransaya kömək eləmədi, o bölgədə arada pozuşdu. Biri buydu, bir də Fransızlar gəlib harada, onları haran tutur Fransızda? Kanadanı bəlliyəm. Yox, yox, Afrikanı. İspanyaya ait yer var idi. Fransızda gəlb buranı tutur, Amerikanın arasında. Luiziya. Buna görə Napolyon hansı hərəkətdən sonra Amerika ilə münasibətləri bərpə edir? Neyinir? Həmin ərazini neyinir? Satır. Haranı? Luiziyanı. Ümumiyyətcə, saya bilərsən 19-cu əsrdə ABŞ-a birləşdiyi ərazilər. Demirə billəri, ümumiyyətcə 19-cu əsrdə birləşdiyi ərazilər. Luiziyanı. Deməli, Luiziyana, ən məşhur Aliaska, Florida, tələsmə, o vaxtda. Sonra, Texas, Oregon, bir də müəllim, Kaliforniya, 1848-də, Aliaska, 1867-də, Aliaska, bunu da Rusiyadan satın almış. Rusiya niyə görə satır oranı? Pula ehtiyacı var, mani mani. Həm də İngiltərənin mübahisə yaşaması. İngiltərə oradan hücum edə bilərdi Rusiyaya, ona görə. Dünyanın ən sıx qərarı. Aha, zəngin bir ərazini su qiymətinə satır. Həm qızıl, həm neft baxın. Hər şey baxın. Çox. Bax, bu ərazilər 19-cu əsrdə birləşir. Luiziana, Florida, Texas, Oregon, Kaliforniya, Aliaska. Aydındır. Fransada birləşən ərazi hansı oldu? Luiziana. İspanyada. Florida. Texasdan, Kaliforniya, Meksikadan. Onu bildik. Oregon Meksikadan idi. Florida. Sonra? Rusiyadan. Şey, Aliaska. Bu da belə. Aydın oldu. Bəli. Sonra, ikinci istiqlalət müharibəsi. Neçənci illərdədir? Bu 19-cu yüzillikdə. 12-14, səbəbləri. Səbəbləri. Hə, şimalı, cənubundaşları. Qarışdı. Onu Fransa ilə olur. Amerika görürük ki, İngiltərə ilə Fransanın müharibəsi başlayır. Başı qarışıb ora. Neyləmək istəyirdi? Haranı tutmaq istəyirdi? Kanada mı? Kanada tutmaq istəyirdi, düzdür? Kanada ordu yerdir, 12-ci ildə. 12-ci ildə ordu yerdir, nəticəsi olur? Belə, Fransa deyəsən burada biraz geri düşür, İngiltərə bura olur. Yox, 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 bu az. Elə bək ki, Fransa deyirəm, Amerika
İngiltere'nin Fransa'yla müharibeye başı karşılığını görüp ne istiyor? Kanada'nın özü bile. Kanada'nın tutmağı istiyor. Düzdü. Kanada'nın tutmağı için ona koşul yedir. Ama Kanadalılar ne inirler? Karşıt. Amerika'ya mukavemet gösterirler. Düzdü. Ve İngiltere'de Fransa'yla müharibeyi tutaran kimi ne inir? Dikkatli. Ordunun böyle bir hissesi buraya. Ne hissesi ne olur? Kanun kabul ediyor. Ha yok hala. İngilizler haram tuturlar. Fladeyiz. 1804'da. Bir dəqiqə. 1812'den söhbət gedir. Hə. 1812. Bakla, 1812'de Amerikalılar Kanada'ya qoşun yeritdi. Kanada'da məğlub olurlar Amerikalılarda. Qalib gələ bilmirlər. Çünki Kanadalılar güclü müqavimət göstərir. İndi Amerikalıların Kanada'da Kanada kimin ərazisidir? İngiltərə. Bunu görən İngilislər də qoşun göndərir. Fransa ilə müharibə qutaran kimi qoşun göndərirlər bura. Düzdür? Qoşun göndərirlər və buralarda yerlər tuturlar. Haralar tuturlar? Birinci növbədə ilə paytaxt Vaşinqtonu tuturlar, yandırırlar. Hə, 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 oraydı. Və bir çox əraziləri tuturlar. Artıq bu müharibə təzədən nəyə çevrilir? İstintilal edir. Çünki İngilislərin məqsədi nə idi? Yenidən Amerikanı üzərinə birləşdirmək. Fürsətdən istifadə edir, Amerikanı təzədən üzərinə birləşdirmək. Ona görə deyilir, bu müharibə ikinci istintilal müharibəsidir. Bu müharibənin nəticəsi nə olur? Hansı müqavilə ilə nəticələnir? Gent müqaviləsi. Gent müqaviləsi. Yenə də Amerika Kanada üstündəki istəkliyini, İngiltərədə Amerika üstündəki planlarını ləğv etdi. Yəni Kanada İngilislərə qalır. Amerikada öz təzədən əvəz. Və İngilislər də Amerikaya öz müstəmləkəsi kimi baxmaqdan imtina edir. Aydın oldu? Aha, belə ümumi baxanda bu müharibə bir nəticələnmədir. Birinci və ikinci istiqlal müharibəsinin oxşarlıqları kimi ölkə nələr demək olar? Bəli. Hər iki müharibənin oxşarlıqları. Deyək, deyək, gözlə. Bak, birinci istilalet müharibəsi 1775-80. İkinci istilalet müharibəsi 1812-1814. Bak, bu müharibə ilə, bu müharibənin oxşarlıqları nədir? Qalib gəlməsi, sonra ABŞ-ın İngiltərə müharibəsi, bir də yox. Hər ikisində də hinduların qırğına məruz qalması. Aydındır, hər ikisində hindular qırğına məruz qalması. Sonra gələk indi nədən danışaq? Vətəndaş müharibəsində danışaq. Yüklər az var. Şimal vətəndaş. Vətəndaş müharibəsi. Deməli Amerika niyə görə güclü inkişaf edirdi, amma bunun inkişafını qarşılanan cəhətlərdə bu nə idi? Cənubda quldarlığın olması. Şimalda fermer təsərrüfatıdır. Sənayidir. Cənubda isə quldarlıqdır. Qara qulları gətirib orada işlədirdilər. Söhbət bundan gəlir ki, niyə görə şimalın əhalisi istəyirdi ki, cənubda qulları dağılsın? O ticarətli mani oldu. Necə mani oldu? Düz deyirsən, mani necə mani oldu? Necə mani oldu? Buraları oxumamışsınız, ha? Qulaqlıyla. Nədir mani oldu? Yer gəlmişəm, qulların Amerikaya başqa qulların gətirilməsini qadağa eləyən prezident kimi idi? Thomas Jefferson. Thomas Jefferson. Başqa əmlak senzini də o ləqv eləmişdi, seçki senzini ləqv eləmişdi, düzdür. O ləqv, amma o tam ləqv eləyə bilməm, çünki quldarların nüfuzu necə idi? Çox böyük quldarların nüfuzu, düzdür. Yaxşı, bəs niyə görə şimal ştatları istəyirdi ki, cənubda quldarı ləqv olsun? Çünki bax, tutaq ki, yox, tək o sayaqda var, o sayaqda var, şimalla cənubun arasında konfliktin səbəblərindən biri quldarının olmasıydı cənubda, bir səbəbi də nə idi? Dini səbəb. Şimaldakılar katolik. Yox. Protestan idilər, cənubdakılar isə katolik idilər, düzdür, bunların bir problemi bundan ibarət idi. Şimal protestan, cənub isə katolik. Hətta orada abolisyonistlər hərəkatı da olmuşdur cənubda, 30-cu illərdə. Nə demək abolisyonistlər? Köləliyin ləğvi tərəfdarı. Bəli, köləliyin ləğvi tərəfdarı abolisyonist adlandırır. Onlar kölələri qaçırdırdılar, ləğvi müxtəlif təşkilədir. Əslində qalsa bu şimalda yaşayan və əhalinin canı yanmır deyə qara qullara. Məsələ birisi də deyə ibarət idi. Yazıq elə biz Roma mərkəzində demişdi ya ki, kəndlilər azad əkinçilər. Bunlar məcbur idi ki, tək özü o boyda sahələ əkib becərənməz də. Muzlu işçi götürsün, qul olmağa pulu yoxdur. Muzlu işçi götürsün və muzlu işçiyə də pul verir axı kəndli. Deməli, onun əkdiyi məhsulun mayası necə olacaq? Baha olacaq. Düzdür. Və quldarın əkdiyi məhsul bundan daha ucuz satılacaq və onda da bu müflis olacaq. Şimalda yaşayan fermerlərə də oradakı qullarlar bax o cür mani olurdu. Ona görə onlar istəyirlər ki, orada qullar ləğv olsun. Yoxsa qara qullara qulların canı yanmırdı. Aydındır. Bəli. Və nəticədə Amerikada yaranan hansı partiya qullarının ləğvini öz proqramı elədi? Abayaq da dediyi.
İki tane parti var da bu cür Amerika'da. Allah. Biri demokratlar zor bir salçı lazım. Resim katsın. Resim katsın ne bak herhalde Amerika'da. 54'te. Evet, 1854 yılında Resim katsın partiyası yarandı Amerika'da. 1854 Respublikaslar Partisi. Bunun da sosyal dayanı kimlerden ibaret idi? Şey, fəhlələr, fermerlər. Bəli, onlardan ibaret idi. Fəhlədir, fermerdir, sanayiçidir və s. bunlardan ibaret idi. Düzdür. Və bunların da nümayəndəsi. Qul, 1860. Yəni, bunlar yavru deyir, özləri əvvəldən deyirdilər ki, biz ləv eləyəcəyik qulları. Qulları deyə bir şey qalmayacaq Amerikada. Bizi prezident seçsəniyiz, Amerikada prezident seçkilərindən. Seçilir orada, əhali seçir. Deyirlər, bizi prezident seçsəniz, biz cənubda qullarını ləğv eləyəcəyik. Ona görə də onun seçilməyi nə demək olacaq? Cənub ştatlarında qullarını ləğv olub demək olacaq. Düzdür. Neçəndə də prezident seçilir? 1860-da. Kim prezident seçilir? Avram Lincoln prezident seçilir. Avram Lincoln prezident seçilməsi nəyə səbəb olur? Həmin o cənub qullar ştatları nə edirlər? Nəsə yaradılar? Ayrılır. Konfederasiya. Hə, konfederasiya yaradılar. Konfederasiya yaradılar. Konfederasiyanda yaranmağı... Vətəndaş müharibəsinə gətirib çıxardır. Bu da 1865-də. 61-65-ci ildə. İlk varlar, Xədicə, sən deyirəm, ilk varlar niyə görə uduzun şimal ştatları? Döyüş taktalarını bilirlər. Bir də ki, İngilislər olucuları kimi... Zəyv edirlər. Və İngilislərlə Fransızlar kimə kömək edirdilər? O biz Cənubiyyə. O da qalib gəldi. Mərkəzi hökumət uzurdu. Mərkəzi hökumət 2 səhətdən uzurdu. Çünki yaxşı döyüşə bilmirdilər. Həm də İngiltərə və Fransızdan kömək almaz. Fransızdan kömək edirdi ona görə. Bəs yaxşı, Avram Lincoln'un hansı qərarları müharibənin tarihini dəyişdi? Homestead-lər. Qoy desinlər. Qoy desinlər. Hansı qərar? Oxunam sən buraları. Sən dedin. Torxan yararı deyilsin. İçəncində? 62-də. 1862. Nə deməkdir Gülay? Homestead-lər haqqında qalır. Orada deməli, hər bir insan yox. Hər bir Amerikalı. Xüsusən də harada yaşayan Amerikalı. Əsas da cənubda yaşayanlara nəzərə tuturdular da. Bütün hamısına aiddir. Sadəcə, ən çox onların nə? Çünki onların torpaqları yox idi. Xüsusən ödəmətdə torpaq sahəsi ala bilərdi və burada istədiyin edə bilərdi. Yalnız burada qul əməyinə istifadə edilməməli idi. Bu ərazilər qərbdə olub, bəlli bir ölçüdə olmalıdır. Bəli, bəli. Və üstəlik də ki, belə deyək də, o ərazidə quldarlıq qadağan olurdu və bunun əvəzini nəyə görə bu qanunu verirlər? Bir də ki, oranın işi əkib becərməlisən. Əkib becərməsən, o sənin tabiliyə keçə bilməz. Deməli, Homestead 65 hektar hər bir Amerikalıya 110 dollar rüsum ödəməyinə təsir, 10 dollara sənə 65 hektar torpaq verir. O bu ərazini əkib becərmək var. Oranı əkib becərmək tapşırılırdı. 5 il ərzində sən oranı əkib becərsən, bu torpaq sənin olurdu. Lakin orada nə qadar idi? Qullar əməyi qadarlı. Bir bu qərar. İkinci qərar, ən əsas qərarlardan biri buydu. Bu da 62-də verir, lakin 63-dən qüvvəyə minir. Qullarının ləğvi məsələn. Emansipasiya, qullarının ləğvi. Qullarının Amerikada ləğvi olur. Bak, bu iki qərar ən çox vaxt düşən şey budur. Amerika ilə bağlı, ən çox düşən şeylərdən 19-cu əsrlə bağlı bu düşür. Deməli, homestead-lər haqqında qanun, bir də qullarının ləğv olması haqqında qanun. Bu iki qanun nə olur? Cənub ştatları, əhalisi keçirlər şimalın tərəfinə, qullarlar keçirlər, qullar, qullarlar yoxa, qullar keçirlər şimalın tərəfinə, qul, qara əhali. Bunun nəticəsində şimal ştatları qalib gəlir. 65. Və bunun nəticəsində Amerikada nə ləğv olunur? Qullarlar. 66-cı ildə də qara dəyərlilərlə naqdəyərlilər bərabər. Bərabər hüquqlara kağız üzərində nail olur. Lakin 19-20-ci əsrlər ortalarına qədər hər hələ ayrı seçkili qalır, demiz keçəndə görəcək. Yaxşı, 19-cu əsrin sonlarında bəs Amerikanın Xədicə inkişafın səbəbləri nə idi? 19-cu əsrin sonlarında, 20-ci əsrin əvvəllərində. Nə idi səbəbləri? Bunları yaxşı oxunamışsınız, ha? 19-cu əsrin sonu. Bax, biz dedik 18-ci əsrin sonlarında. Bəli. Şirkətlər geri gəlmişlər. İlk dəmir yolunu isəndə də çəkmişdir. Dök, bax, mən suala cavab edir. Deyirəm, Amerikada ilk dəmir yolu. Deyirəm, dünyada ilk dəmir yolu. Dünyada? Harada çəkilmişdir? İngiltərədə çəkilmişdir. Düzdür, 25-də. Bəs Amerikada ilk dəmir yolu? 30-da. Amerikada ilk dəmir yolu
dəmir yolu 30'da çəkilib, 1830'da. Dünyada isə İngiltərədən isəncil də 25-ci. Deməli 19-cu əsrdə Amerikanın inkişafının səbəbləri. Bir çox şirkət fermerlərin birinci növbədə çoxlu şirkət quruldu. Dəmir yolları. Dəmir yolu şəbəkəsi artdı. İkinci, bax bu müharibə nəticəsində nələr oldu? Quldarlığın ləğvi. Quldarlıq ləğv. Fermer yolu. Sonra fermer yollarının inkişafı. Biz inkişafın fermer yolunu seçirlər. Bəli. Fermer yolunu seçirlər. Fermer yolu. Bir də ki yeni ixtiralar. İxtiralardan, yeni texniki tərəqqidən ixtiralardan daha çox istifadə edilməlidir. Düzdür? 19-cu əsrdə sonlarında 20-ci əsrin əvvəllərində bunlar bax bu səbəblər nəyə səbəb oldu? Amerikanın kısa müddətdə inkişaf etməsinə. Aydındır? Və mən sizə demişəm, hansı ölkədə ki kapitalizm inkişaf eləyər, o ölkə nəyə çevrilər? İmperialistə. Düzdür? Hə, orada nələr yaranar? İnsanlar yaranar. Ona görə də 19-cu əsrin sonunda İnsanlar. Amerikada nələr yaranır? İnsanlar. İnsanlar. Hansı insan birliklər yaranmışdır? Gülay. Trest insan birliklər hansılar yaranmışdır? Məsələn, ilk insan birliğini kim yaratmışdır orada? Oğlan Zamburanı. 14. Hə, denən onda. Kim? 20-ci əsrin əvvəllərində. Bəli. Kim? John. George Rockefeller. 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 Standart Oil. Hə, bu deyil. Bəli. Birinci dünya müharibəsi səfərində. Bəli, ilk belə deyək də, ilk adın sən deyilən insan birlikləri yarandı, trestlər deyirlər bunlara. Bəli. Və bunların da birincisi Rockefellerin yaratdığı Standart Oil və bir də cənab Polat deyirdilər ona. John Morgan'ın Polat tresti. Və bütün bunların nəticəsində Amerika, keçin dərslərdə dedik. Dünyada nəyə çevrilir? Süper gücü. Birinci sanayi ölkəsinə çevrilir. İkinci yerdə Almanya olur, üçüncü yerdə hansı dövlət olurdu? İngiltərə olurdu. İngiltərə ən dün 19-cu əsrin əvvəlində İngiltərə birinci yerdə idi. Sonları və 20-ci əsrin əvvəlində artıq üçüncü yerə düşmüşdü. Birinci yer Amerika, ikinci yer Almanya, üçüncü yer bu. Yəni İngiltərə. Sonra və indi trestlər nədir? Trestlər insan birliklərdir. İnsançılıq nə deməkdir? İnsansızlar. Yox. Bax, təsəvvürün bazarda. Bazara girirsən, ancaq bir nəfər satır hər şeyi. Başqa heç kim satmır. Bütün bazarı ələ keçirən adam insansızdır. Başa düşdün? Bir nəfər satır da. Başqa, sən tutalım ki, girirsən nə salmağa, görürsən ki, ancaq bir nəfər də var. Başqa heç kim də yoxdur. Deyirək, getdiyi ondan alır. Daha rahat. Bildin? Bütün bazar bir nəfərlərində toplanırsa buna nə deyirlər? İnsarçı. Həmin o iri insan birliklərdə adlanır trest. Trest. İndi trestlər ilə qanun verən Amerika prezidentləri kimləridir? İki nəfər. 20-ci əsrin əvvəllərində. Theodore Roosevelt və Woodrow Wilson. Onlar trestlər ilə qanunlar verirlər. Trestləri qadağan eləyən, qadağan eləməyəndə fəaliyyətini məhdudlaşdıran qayda-qanun qoyan qanunlar. İki nəfər verir. Theodore Roosevelt bir də Woodrow Wilson. Bu ikisi verir. İndi bunların xarici siyasəti ilə bağlı bir kəlmə deyək, dərsi yekunlaşdıraq. Bax, böyük dəyərə siyasəti kimə aiddir? Theodore Roosevelt. Mənası nə idi? Başqalara borc verir. Yox, borc verməz. Latin Amerikaya borc verirdi. Yox, borc yox. Borc da olar diplomatiyasında. Yox, borc. Zor işlətməklə, onları özünün asılı salmaq üçün zor işlətmək. Latin Amerikası ölkələrini asılı salmaq üçün zor işlətmək. Bəs Avropa ölkələrinin Latin Amerikasına qarışmasını qadağan eləyən doktrinanı kim vermişdi? Bayaqlar dedik, yox. Bayaqlar dedik, yox. 1823-də. Kim vermişdi? Thomas. 1823-də. Biz. James. Monroe. James Cook nədə? James Monroe. Monroe doktrinası. Amerikanı ABŞ-ın elə ki, Amerika qitəsinin işlərinin ABŞ-la meydan olması. Avropanın, Avropa ölkələrinin və digər ölkələrin Amerika qitəsinin işlərinə qarışmaması. Doktrinanın mahiyyəti buydu. Bunun verdiyi, Theodore Roosevelt'in
Qəbul elədi. Doktrina rezanlardı. Böyük dəyənək. Böyük dəyənək. Dəyənək nədir bəydi? Yəni zopa da. Yəni Latin Amerika ölkələrinin asal asalınması, zor işlədən asal asalınması. Bir də var. William Taft'ın da bunun üçün necə adlanır? Dollar diplomatiyası. Başqalarına borc verir. Başqaları nə deyir? Latin Amerika'ya borç verir, ödəyəmiyəndə birbaşa elə bir müstəqil şey. Bəli, bəli. Dollar diplomatiyası. Mən bunu deyəcəydim. Bayaqım dedim. Dollar diplomatiyası. Deməli dollar diplomatiyasıdır. Böyük dəyənək, bir də Monroe doktrinası. Üçü də hansı ölkələrə qarşı yönəlir? Latin Amerikası. Yəni Amerika, Cənubi Amerika ölkələrinə qarşı yönəlmiş siyasət idi. Sonra bəs yeni demokratiya Woodrow Wilson 1912-ci ildə öz seçki platforması belə yeni demokratiya. Düzdür? Yəni məsəl üçün 8 saat keçirir sonra 8 gedir standart. Yəni aşağı təbəqəyə uyğun nə varsa buna aid. Nə bilim? 8 saatlıq iş rejimi. 8 saatlıq iş rejimi, xalqa xeyir nə varsa hamısı. Nə bilim, xalq saatı. Belə federal ehtiyat bankı yaradılır. Belə-belə şeylər. Hamısı buna aid. Senatörlerin de halk tarafından seçilmesi 1813'de. 1913'de. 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 1913'de.